Birinci siniflər üçün buraxılış imtahanına hazırlıq olsun deyə əvəzlik mövzusunun qarışıq hissəsinə baxaq. Deməli, birinci sualda birinci tərəfdə olub-olsam, iç verilibsə ilk öncə qaçıb feilə baxmalıyıq. Burada feilimiz həvdirsə, deməli içə çıxacam. İçdən sonra feil təkdə olmalıdır. İkinci tərəfdə də isim olmadığına görə A-zənə çıxacam. Yerdə qaldı A, B, D variantları. Və bütün suallar deyir, eyni struktura malik idi, digərləri kimi. Doğru cavab B bəndə olacaqsa, Azərsə ona görə olmur ki, yəni bu misal tipli olanda tutaq ki, 2 dənə bir şeyin var idi, biri belə idi, digəri belə mənasına görə D ilə Y səhvdir. İkincidə, deməli, nə var? Azı bir, ikinci tərəfdə cəm isim var, birinci tərəfdə of var. Birinci tərəfdə of varsa, every çıxacaq. İkinci tərəfdə və üçüncü tərəfdə time isimdirsə, törəmələri çıxacaq. Questions cəmdədir. Və some enini görəndə özündən sonra azı olmalıdır. Z-ni çıxıram. Qaldı A, B, C, D getdi, qaldı Y variantı. Yəni birinci tərəfdə ofa görə evrənə çıxdım. İkincidə sam, NNO-dan sonra həmişə azər işlənər. Üçüncü tərəfdə də isim olduğuna görə törəmə işlənməz. Sam, NNO-nun tək variantı işlənir. Ona görə doğru cavab Y variantı. In this house means there is useless for him. Baxıram, axırıncı tərəfim təsdiqdədir. İnkar olmadığına görə eniləri çıxacam. Və yerdə qalanları tərcümə eləyəcək. Bu evdəki hər şey və yaxud da nə isə bu evdəki hər şeyin George üçün nə isə bir mənası var. Onun üçün burada dəyərsiz heç nə yoxdur. D variantı. Dördüncü sualda morning deyir. No azı birləşmə yoxdur. Both'dan sonra cəm isim. The others, every, some. Some'dan sonra sayılan cəm isim gəlməlidir. The others'dan sonra isim gəlmək. Doğru cavab A variantı. What gördüksə D bəndə azə olmalıdır. What var, azə olmalıdır. What var, azə olmalıdır. 8-ci sualda yenə what varsa D bəndə azə olmalıdır. One of the two countries deyir, iki ölkədən biri Niderlanddır, digəri, yəni iki dənə də biri belədir, biri belədirsə, onda C variantı Z azı olacaq. I have two projects, iki layihəm var deyir, birini tamamlamışam. I will need, I can do one. Birini özüm eləyə bilərəm, o birisində sənin köməyin lazımdır. Yəni biri belədir, digəri belədir, iki dənədir. Onda Z azı işlədirik. Birinci tərəfdə invention var, təkdədir. Birinci tərəfdə invention var, təkdədir. Demək, both gedəcək. Çünki both'dan sonra cəm isim, all'dan sonra da cəm isim, sayılan cəm isim olur. İkinci tərəfdə də of var. İndi tərcümə lazımdır. Mən hər ixtiranı bəyənirəm. Buna görə də onlardan naizə götürsəm deyirəm, heç birini istifadə eləmirəm. Demək ki, hər ikisini istifadə edirəm. Doğru cavab C variantı. Birinci tərəfdə fault isimdirsə, demək törəmələri çıxmalıyam. C getdi, Y getdi. İkinci, indi nə qaldı? N çıxacaq, çünki inkar yoxdur. Ya B, ya D. Tərcümə. Mən uşaqlarda deyir, heç bir günah görmürəm. Buna görə də onlardan heç birini günahlandırmadım. D variantı. Birincini çıxacaq, everydən sonra of gəlməz.
və burada qaçıq feilə baxırıq. Feilimiz cəmdirsə, one çıxacaq, it çıxacaq. All some. Bunlardan sonra feil cəmdə olur. B variantı. 14-cü sualda cheese isimdirsə, demək törəmələr çıxacaq. İnkar olmadığına görə eni də çıxacaq və tərcümə lazımdır. Tərcümə eləməsəm, burada naizə görən kimi, demək mən bilməliyəm ki, bu tərəfimiz inkar imiş, ona görə A variantı. Burada to varsa, demək cümləm təsdiq cümləsidir. Nonu çıxdım, inkar yoxdur, enini çıxdım. Törəmə olmaz, çünki plan isimdir. Everydən sonra tək isim gəlir. Doğru cavab Y. There was, we had requested at the party. There was. Deməli, heç bir isim yoxdursa, no ilə eni çıxacaq. Törəmələr qalacaq. 2, 3.